Salam, hər vaxtınız xeyir olsun. 3 lensli belə bir Wi-Fi kamera təqdim edirəm. Bu kameranın demək 3 dənə lensi var. Gördüyümüz kimi biri ortada 360 dərəcə hərəkət edir. 2 dənə kənarlarda olanlar isə əllə istədiyiniz səmtə istiqamətləndirə bilərsiniz. Bax, göründüyü kimi tam arxaya qədər dönə bilir və istənilən yönə yönləndirmək olur. Elə təsəvvür edin ki, 3 ədəd kamera alıb qoşmusunuz. Qiymət də çox münasibdir. İnternetə həm Wi-Fi vasitəsilə, həm də şunurla qoşula bilir. Yəni, yaxın olan yerlərdə Wi-Fi ilə, uzaq olan yerlərdə LAN şunurla birbaşa modemə qoşa bilərsiniz. Hərəkət sensoru var. Qarşısında hərəkətli olduqda şəkil çəkib telefona göndərir. Gecə görüntüsü əladır. Qarşısında led işıqlar var ki, axşam olanda avtomatik olaraq yanır və gecə görüntüsünü yaxşılaşdırır. Qiymət cəmisi 100 manata təqdim edilir. Çatdırılma və proqramlaşdırma Bakı şəhəri üzrə tamamilə pulsuzdur. Biz çatdırıb proqramlaşdırıb verərik. Siz də bağlayacaqsınız bir yerə və qoşasınız 220 volta işləyəcək.